Salam əz məktəbi dostlar, bugün Azərbaycan dilindən səhifə 30 və 31-də olan tapşırıqları izah edəcəm. Biz artıq vətənimiz haqqında daha da geniş məlumatlar əldə etdik. İndi isə yeni bir fəslə başlayırıq. Yeni fəslimizin adı vətənimizi tanıyıq. Biz burada, yəni tapşırıq adını görürük Azərbaycanın xəritəsini. Azərbaycanın xəritəsi nəyə oxşuyur? Qartala oxşuyur və xəritəmizin uç hissəsi qartalın dimdiyinə bənzəyir. Biz görürük ki, burada Azərbaycanın müxtəlif bölgələrinin adı yazılıb və hər bölgənin yanında bir təsvir var. Məsələn, Qazax bölgəmiz saz havaları ilə məşhurdur. Quba, Qusar almaları ilə məşhurdur. Göyçay narı ilə məşhurdur, Sabirabad qarpızı ilə məşhurdur, Neftçala Salyan bölgəsi balığı ilə məşhurdur, Lənkəran Astara bölgəsi limonu ilə, Naxçıvan daş duzu ilə, Ordubad quru çərəzləri ilə, yəni quru meyvələri ilə məşhurdur, qoz, fındıq, kişmiş və s. Bakıda Qız qalası yerləşir, həmçinin Xəzər dənizində neft yataqları var. Şuşa xarı bülbül bitkisi ilə məşhurdur. Qarabağ atları ilə məşhurdur. Həmçinin xalçaları ilə Qarabağ atları və Qarabağ xalçası dünyada məşhurdur. Və Cəbrayıl Xudafərin körpüsü ilə məşhurdur. Yəni, Azərbaycan hər bir bölgəsi müxtəlif nemətlərlə zəngindir. İndi isə tapşırıq B-yə baxaq, şeiri oxuyun. Tanış olmayan sözləri dəftərinizdə qeyd edin. Qeyd edin nə deməkdir? Yəni, dəftərinizdə yazın deməkdir. Şeirimizin adı Azərbaycan. Şeirdir, deməli, burada nə danışacaq? Azərbaycanın gözəlliklərindən. Şeirin müəllifi Xəlil Rıza Ulutürkdür. Şeir 4 bənddən ibarətdir. 1, 2, 3, 4. İndi gəlin baxaq. Gəzdim sənin çöllərini, oba-oba oymaq-oymaq. Nə gözəlmiş qoynun sənin, ana torpaq, ana torpaq. Astarada, Lənkəranda limonların rəngi sarı, süfrələrin bəzəyidir, göy çayımın qızılları. Quba, Qusar, gözəl xaçmaz, xatırladır ilk baharı. Bağlarının şöhrətidir, gül yanaqlı almaları. Çıxdım Şuşa yaylağına, çeşmələrdə gözüm qaldı. Endim İsa bulağına, cığırlarda izim qaldı. İndi gəlin görək burada, bizə tanış olmayan sözlər hansıdır? Oba-oba, oymaq-oymaq, yəni kənd-kənd, şəhər-şəhər deməkdir. Yəni deyir ki, Azərbaycan, mən sənin bütün kəndlərini, şəhərlərini, rayonlarını oba-oba, oymaq-oymaq, kənd-kənd, rayon-rayon gəzmişəm. Yaylaq sözü o deməkdir ki, yəni, təmiz havası olan istirahat üçün yerdir, dağ yeridir. Şöhrət, yəni məşhur deməkdir. Deyir ki, Quba Qusar gözəl xaçmaz nə ilə məşhurdur? Yəni, Qubanın, Qusarın, xaçmazın bağları nə ilə məşhurdur? Almaları ilə. Deməli, şöhrət sözünün mənası məşhur deməkdir. Cığır sözünün mənası nədir? Deyir ki, Endim İsa bulağına, cığırlarda izim qaldı. Cığır o deməkdir ki, insanlar eyni yerlə, yəni eyni yollə gedib gəldikləri üçün belə ensiz, dar bir cığır yaranır. Yəni, cığır ensiz, dar bir yol deməkdir. Çeşmə isə bulaq mənasındadır. Çeşmə yerin altından sızıb çıxan su deməkdir. Deməli siz, bu söz boxtasında olan sözləri dəftərinizə vergi qoyaraq köçürəcəksiniz. Birinci yazacağınız sözü böyük hərflə başlayacaqsınız. Tapşırıq C-yə baxaq. Şeirdə hansı meyvənin adı çəkilmir? Bəli, siz şeiri uşaqları yenidən oxuyacaqsınız və özünü tapacaqsınız ki, şeirdə hansı meyvənin adı çəkilmədi. Bu çox asandır. Şeirdən yer adlarını seçin. Onların ilk hərfinə diqqət edin. Dəftərinizdə əlifba sırası ilə yazın. Əvvəldə gəlin baxaq ki, şeirdə hansı yer adları var. Birinci bənddə yoxdur. İkinci bənddə yer adları Astara, Lənkəran,
Göyçay. Üçüncü bənddə isə yer adları Quba, Qusar, Xaçmaz. Dördüncü bənddə Şuşa və İsa bulağı yer adları sayılır. Və biz bunları əlifba sırasına görə düzməliyik. Gəlin baxaq. Mən artıq yazmışam. Astara, Lənkəran, Göyçay, Quba, Qusar, Xaçmaz, Şuşa, İsa. İndi gəlin. Biz bunları əlifba sırasına görə düzək. Necə? Əlifbada birinci nə gəlir? A. Görürəm ki, burada A ilə başlayan yer adı Astaradır. A-dan sonra nə gəlir? B. B ilə başlayan yer adı yoxdur. B-dən sonra C gəlir. C ilə başlayan yer adı yoxdur. C, D, E, F. Görürəm ki, bura qədər heç bir yer adı yoxdur. F-dən sonra nə gəlir? Göyçay. Deməli, mən bura nə yazdım? Göyçay. G, G, yəni G-dən sonra nə gəlir? G, H, X. Görürsünüz, nə oldu? Mən H-dən sonra nə yazdım? Xaçmaz sözünü. Niyə? Çünki burada G ilə, H ilə başlayan sözlər yoxdur. Və uşaqlar, bunun ardını özünüz davam edəcəksiniz. Burada deyir ki, əlifba sırasına görə düz, lakin gəlib Q hərfinə çatanda deyəcəksiniz ki, burada iki dənə Q ilə başlayan söz var. Mən birinci hansını yazım? Biz görürük ki, Quba və Qusar sözlərində birinci və ikinci hərflər eynidir. Q, U. Q, U. Lakin Quba sözündə üçüncü hərf B-dır. Qusar sözündə üçüncü hərf S-dır. Sizcə əlifbada birinci B gəlir, yoxsa S? Əlbəttə ki, bu. Deməli, siz Q hərfinə çatanda birinci Qubanı, sonra isə Qusarı yazacaqsınız. Dilimizdə indi biz bir dil qaydası keçəcəyik. Yer adlarının yazılışı. Dilimizdə elə sözlər var ki, yer mənası bildirir. Məsələn, şəhər, dağ, göl. Bu yerləri bir-birinə fərqləndirmək üçün onlara xüsusi ad verilir ki, həmin ad həmin yerə məxsus olur, həmin gölə, həmin dağa məxsus olur və həmin adların ilk hərfi böyük hərflə yazılır. Məsələn, Bakı şəhərlərimiz çoxdur. Məsələn, Sumqayıt şəhəri və Bakı şəhəri. Deməli, Bakı, Bakıya verilən adı olduğu üçün bu, böyük yazılacaq. Kəpəz dağın adı olduğu üçün K böyük hərflə yazılacaq. Göl gölə verilən ad olduğu üçün G böyük hərflə yazılacaq. Deməli, yer adlarının ilk hərfi həmişə böyük yazılır. Məsələn, Kür Azərbaycanın ən böyük çayıdır. Burada biz nəyi gördük? Çay və ölkə adı. Kür sözü də böyük hərflə yazılacaq. Azərbaycan adda, yəni ilk hərfi böyüklə yazılacaq. Tapşırıq deyə baxaq. Azərbaycan şeirinə əsasən mavi rəngli boşluqlara yer adları əlavə etməklə cümlələri köçürün. Deməli, şeirimizə baxacaq. Hansı şeirə? Azərbaycan şeirinə. Azərbaycan şeirinə əsasən mavi rəngli, hansı boşluqlara? Mavi rəngli boşluqlara. Baxın, bu mavi rəngli boşluqlara Azərbaycan şeirində olan yer adlarını yazacaq. Astara, Dahara limonun və vətəni, həm də narın vətənidir. Biz yazacaq ki, Astara, Lənkəran, limonun, Göyçay, narın vətənidir. Mən bunun bir dərəsini yazacağım. Nümunə kimi. Göyçay narın vətənidir.
Lənkəran və Göyçay necə yazdım? Böyük hərflə yazdım. Niyə? Çünki yer adı bildirir. İkincini də yazdım sizin üçün mən. İsa bulağı yaylağında yerləşir. İsa bulağı haranın yaylağında yerləşir? Yazırıq ki, İsa bulağı Şuşa yaylağında yerləşir. Üçüncünü də mən düşünürəm ki, uşaqlar özünüz tapıb yaza bilərsiniz. Yaşadığınız yerdə, yəni əgər kənddə, şəhərdə, rayonda yaşayırsınızsa, yaşadığınız yerlə bağlı araşdırma aparıb təqdimat hazırlayın. Araşdırma zamanı bu suallara cavab tapın. Yaşadığınız yerdə çay, göl, dağ varmı? Yaşadığınız yerdə hansı abidələr var? Məsələn, bizim məsələn, biz Bakıda yaşayırıqsa, Bakıda çay, göl, dağ varmı? Bunun cavabını yazacaqsınız. Və ya da ki, hər hansı bir rayonda yaşayırsınızsa, Qubada və ya da ki, Göyçayda, Şamaxıda, yəni həmin yerlərdə göl, çay, dağ varmı? Yaşadığınız yerdə hansı abidələr var? Məsələn, biz Bakıda yaşayırıq, hansı abidələrimiz var? Qız qalası var. Qədim abidə, elə bizim içəri şəhərimiz öz belə qədim abidə, keçmişdən qalan bir abidə sayılır. Yaşadığınız yer hansı məhsulu ilə məşhurdur? Məsələn, deyək ki, siz Sabirabadda yaşayırsınız və yaxud da Göyçayda Sabirabadda yaşayırsınızsa, həmin yer qarpızı ilə məşhurdur və ya Göyçayda yaşayırsınızsa, həmin yer narı ilə məşhurdur. Yaşadığınız yerin tanınmış şəxsləri kimdir? Məsələn, deyək ki, siz Gəncədə yaşayırsınızsa, Gəncənin məşhur şəxsləri kimdir? Yəni, tanınmış şəxsləri. Nizami Gəncəvi, Məhsəti Gəncəvi. Yəni, siz bir rayonu seçirsiniz və ya bir şəhəri, bir kəndi seçirsiniz, yaşadığınız yeri, yəni, həmin bu suallara cavab yazırsınız. Bu tapşırığı mənim deməyim düzgün deyil, çünki bu, araşdırma tələb eləyir. Yəni, uşaq araşdırsın. Mən burada, məsələn, Bakıda yaşayıramsa, Bakının hər məşhur şeyini, hər məşhur şəxsini, abdlərini deyə bilərəm. Lakin uşaq soruşsun, nənəsindən, babasından, internet vasitəsilə, qohumunu, yəni uşaqdan nəyi tələb eləyir? Araşdırmanı tələb eləyir. Bunu mən desəm, artıq bir növ uşaq mənim dediyimi yazıb, aparacaq sinifə. Bu isə düzgün deyil. Uşaqlarda biraz araşdırma bacarığı yüksək olmalıdır. İndi isə iş dəftərində səhifə 23-ə baxaq. Aşağıdakı söz boğçasındakı bəzi sözlərin izahı verilmişdir. Aşağıda söz boğçasındakı bəzi sözlərin izahı verilmişdir. Hər bir izahın qarşısında uyğun gələn sözü yaz. Yəni, bizim kitabımızdakı bu bölməyə aid söz boğçası ki, var idi. Həmin söz boğçasındakı iki sözün deməli, mənası, geniş mənası burada yazılıb. Biz həmin sözləri tapıb bura yazacaq. Mən artıq bunların ikisini də izah eləmişəm və ona görə də bunu demək istəmirəm. Bunu uşaqlar videonun əvvəlinə qulaq asaraq siz özünüz yerinə yetirə bilərsiniz. Yay istirahəti üçün əlverişli olan sərin dağ yeri hara adlanır, necə adlanırdı? Gediş-gəlişdən əmələ gələn ensiz dar yol necə adlanırdı? Hər ikisini qarşısında yazırsınız. Və baxır tapşırıq B-yə. Yer adlarını cədvələ uyğun qruplaşdır. Araz. Araz sizcə dənizdir, şəhərdir, çaydır, göldür, yoxsa dağdır? Bəli, araz çaydır. Deməli, arazı çay olan damaya yazacaq. Daha sonra göl. Məncə, artıq siz bunun hansı hissəyə yazılacağını bildiniz. Gəncə,
Məncə bunu da bildiniz. Kürü də artıq bildiniz. Yəni mən bu tapşırığı yerinə yetirmək istəmirəm, çünki asandır. Məsələn, bir dənə bunu sizin üçün kömək edəyim. Xəzər. Biz artıq bilirik ki, Xəzər nədir? Xəzər dənizdir. Yəni hər bir yer adını uyğun boşluqlara yazacaqsınız. Mən düşünürəm ki, çox asandır. Cümlədə həmişə böyük hərflə yazılan sözləri dairəyə al. Həmin sözləri aşağıda düzgün yaz. Yurt sözü sizcə böyük yazıyorsa kiçik. Əlbəttə kiçik. Niyə? Bu ümumi addır. Yurdlara verilən xüsusi adları isə böyük yazacaq. Lakin yurt sözünü balaca yazacaq. Mənim kitabımda qusar yazılıb, səhv eləməmsə sizin kitablarda uşaqlar Şəki olmalıdır. Bəli, siz Şəki sözünü necə yazacaqsınız? Böyük hərflə yazacaqsınız. Niyə? Çünki Şəki Azərbaycanın bölgələrindən birinin adıdır. Yəni xüsusi addır. Gördünüz, yəni mən balaca hərflə yazılan sözlərdən əslində böyük yazılmalı olan sözləri seçib aşağıda böyüklə yazacağam. Dəniz. Dəniz ümumi addır. Ona görə də biz bunu böyük hərflə yaza bilmərik. Lakin Xəzər xüsusi addır. Yəni dənizin adıdır. Deməli, Xəzər sözünü aşağıda necə yazacaq? Böyük hərflə yazacaq. Limon ümumi addır. Deməli, mən onu böyük hərflə yaza bilmərəm. Bulaq ümumi addır. Amma İsa sözünü yazsaydılar, bəli, mən onu böyüklə yazardım. Çünki bulağın adı nədir? İsa. Məncə, digər sözləri də özünüz tapıb aşağı yaza bilərsiniz. Deyir ki, sözlərdən cümlələr qur. Bizə hansı sözlər verilib? Qədim, Gəncə, Şəhər. Biz bu sözlərdən istifadə edərək cümlə quracaq. Cümlədə yer adlarının ilk hərfini böyük yazacaq. Qədim Gəncə şəhər. Biz burada necə cümlə qura bilərik? Yaza bilərik ki, mən biraz pis yazdım. Gəncə qədim şəhərdir. Görürsünüz, biz burada Gəncə sözünü necə yazdıq? Böyük hərflə yazdıq. Bağ, alma, var, quba, çoxlu. Biz burada necə yaza bilərik? Yazacağıq ki, quba bağlarında çoxlu alma var. Sahil, dəniz, Bakı, Xəzər. Necə yazacağıq? Yazacağıq ki, Bakı. Xəzər dənizinin sahilindədir və ya da ki, sahilində yerləşir. Burada bizə yerləşir sözü vermək üçün yaza bilərik. Bakı Xəzər dənizinin sahilindədir. Və biz burada Bakı və Xəzər sözlərini necə yazacaq böyük hərflə? Bundan əvvəlki cümləmizdə Quba sözünü necə yazacaq böyük hərflə? Bəli, əziz valideynlər və məni izləyən məktəb dostlar, diqqətinizə görə təşəkkür edirəm.